Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 10 ayın əsgəri mənimlə danışanda dedi ki, çox darıxıram və ev yeməyə istəyirəm. Baku Vez xəbər verir ki, bu sözləri əsirlikdə olan Akşin Bəbirovun anası TV-yə açıqlamasında bildirib. Dövlət bugün mənim ürəyimə rahatlıq saldı ki, gələn həftəyə oğlumla məni danışdırmağa çalışacaqlar, deyə Durdanə Bəbirova əlavə edib.